Kompüter sayəsində Alim Şazoya trafik haqqında çox düşünür. Gördüyünüz problem tələbatın artımı ilə bağlıdır. Trafikə olan ehtiyacımız bugünkü cihazların sayının artması ilə əlaqəlidir. Asılı olduğumuz simsiz cihazların sayı artmaqdadır. Daha çox məlumat trafiki, daha çox tıxac deməkdir. Bu məlumatların əksəriyyəti şəbəkəyə qoşulmuş bütün cihazlar tərəfindən ötürülə bilməyən radio tezliyində ötürülür. Simsiz rabitə üçün biz hal-hazırda radio tezliyindən istifadə edirik. Görünən işıqda ünsiyyət ideyası, görünən işıq spektri olan başqa bir mediuma baxmaq deməkdir. Milli Elm Fondunun dəstəyi ilə Şazoya və Dartmouth Universitetindən bir qrup tədqiqatçı evlərimizdə olan işıqlandırma cihazlarından məlumat ötürmək yollarını inkişaf etdirir. Bu, Li-Fi adlanır. Əsas fikir bizim ətrafımızdakı işıqları simsiz ötürücülərə çevirmək, məlumatın işıq dəyişikliyi ilə kodlaşdırılmasıdır. Kiçik bir modulyasiya cihazı qoşulmuş hər hansı bir LED işığı simsiz şəbəkə cihazına çevrilə bilər. Onun daha geniş keçirmə sahəsi var. Bu, həm də işığın divardan keçə bilmədiyindən daha təhlükəsizdir. Beləliklə, siz otağın içində başqalarının məlumatlarınızı izləyə bilməsindən narahat olmayıb, əlaqəni məhdudlaşdıra bilərsiniz. Bu, hətta qaranlıqda da qaranlıq işıq adlanan sistemdən istifadə edərək işləyə bilər. LED lampalarından olan çox qısa impulslar yaradırıq. Onlar gözümüzə görünmürlər. Lakin sensorlar tərəfindən oxunan və məlumatı ötürə bilirlər. Zoe-nin Li-Fi-i həmçinin siqnallara qəbul edir. Bu texnologiya istifadəçilərə sadəcə havada hərəkətlər edərək cihazlarla əlaqə yaratmaq imkanı verir. Bu isə cihazların keçirməsi ilə daha rahat olacaq. Tavandakı işıqlar da bütün bədənin hərəkətini hiss edə bilər. Onlar bu sistemi virtual reallıq nəzarətçisi kimi sınaqdan keçiriblər. Lakin bunun potensialı xeyli böyükdür. Əgər infrastruktur və ətraf mühit bədənimizin mövqeyini bilirsə, bu, heç bir cihaz olmadan qarşılıqlı fəaliyyət göstərə bilən müxtəlif qurğular üçün giriş modulu ola bilər. Li-Fi-nin əsas məhdudluğu işığın divardan keçə bilməməsidir. Yəni, hər evdə və ya binada hər işıq ayrı-ayrılıqda internetə qoşulmalıdır. Bu, ən azı, simli işıqların bütün yeni binalara qoşulana qədər bahalı ola bilər.